Salamlar olsun mənim xalqıma. Burdan hamını salamlayıram. Mənim adım Qorxmazdır. Familiyam Eynalovdur. Mən Qazaxıstan Respublikasının Qustanay şəhərində yaşayıram. Mən burdan xalqıma müraciət edirib və xalqımdan çox çox xahiş edirəm ki, Fuad Abbasovun Milli Məclisdə deputat seçişi ilə bağlı ona xalqım səs versin və yaxından kömək göstərsinlər. Çünki Fuad Abbasovun Rusiyada və digər başqa dövlətlərdə göstərdiyi fəaliyyətə görə bizim xalqa elədiyi cəsarətə görə biz Fuad Abbasovun Milli Məclisdə deputat kimi olmağına çox şad olardıq. Mən şəxsən buradakı yaşayan azərbaycanlıların da adından öz xalqıma müraciət edirəm. Fuad Abbasovu bütün Azərbaycan, türk dünyası sevir. Fuad Abbasovun göstərdiyi fəaliyyətlər bütün Azərbaycan və türk xalqına məlumdur. Biz bugün hansı ki Fuad Abbasova qarşı göstərilən təzyiqlər də bizə məlumdur. Biz sübut etməliyik ki, Fuad Abbasov kimi bizim Azərbaycanın qeyrətli oğlanları var, vətənpərvər oğlanları var və biz sübut etməliyik ki, Fuad Abbasovun biz həmişə yanındayıq. Qoy Fuadı istəməyən, hansı ki Fuada qarşı göstərdikləri təzyiq, Fuada qarşı elədikləri haqsızlıqları biz sübut etməliyik ki, biz Fuad Abbasovun həmişə yanındayıq və Fuad Abbasovla biz həmişə bir yerdəyik. Mən çox-çox xahiş edirəm Azərbaycan xalqına, burdan səslənirəm, müraciət edirəm, Fuad Abbasovun seçişi ilə bağlı yaxından kömək göstərilsin və biz də Qazaxıstan Respublikasında bizdən də asılı nə varsa biz də eləməyə hazırıq. Çünki Fuad Abbasov bu hamı sevir, bütün Azərbaycan xalqı sevir, bütün türk dünyası sevir. Fuad Abbasov bizim gələcəyimizdir. Fuad Abbasov bizim gələcək nəsillərin örnəyidir. Hamınızı salamlayıram. Sağ olun, sağlıqla qalın.